Zend usulü dairesine çevirdiler ve Türkiye'de dikta rejimi demək olar ki, möhkəmlənməyə doğru gedir. Türkiye'de demək olar ki, bütün hüquq işləmir. Türkiye'de artık hüququn aliliği prinsipinden danışmaq absürt bir məsələdir. Ve hansı demokratiyadan danışmaq olar? Ve Azerbaycan parlamentinde təmsil edilen Real Partiyası, Milli Cəhbə Partiyası kimi partiyalar bugün alternatif müxalifətdir. Ve onlar Azerbaycanda prezident seçkilərində demək olar ki, bilirsiniz ki, iddiaları var idi. Real Partiyası 2013-cü ildə iddiası var idi, lakin İlqar Məmmədov İsmaili hadisələrində ixtişaş törətdiyinə görə həbs olunmuşdu. Razin Ulayev 2008 və 2018-ci il seçkilərində iştirak eləmişdir. Və parlamentdə digər təmsil eləmiş partiyalarda Müsavat Partiyası, Xalq Cəbhəsi Partiyası, ortaq namizəd İsa Qəmbər və Cəmil Həsənliyə dəstək vermişdilər və bu seçkilərdə bilirsiniz ki, 2003-cü il və 2013-cü ildə prezident seçkilərində böyük səs ala bilmədilər və seçkilərdə qələbə qazana bilmədilər. Və ixtişaşlarla yadda qaldılar. Və mən bir daha qeyd etmək istəyirəm ki, Azərbaycan xalqı demokratik yolunu məhz 1992-ci ilin iyun ayının 7-sindən etibarən başlayıb. Yəni, Azərbaycan xalqı haqqında yanlış fikirlər yaratmaq ədalətsizdir. Biz heç bir halda Rusiyanın tərkibində deyilik. Nə Avrasiya Birliyinin üzvüyük, nə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüyük. Yəni, biz MDB-də sadəcə formal olaraq üzvüyük. Bunu nəyə görə deyirəm? Bilirsiniz ki, Rusiyada Heydər Əliyev fondunun Leyla xanımın rəhbərliyi altında diasporası Xocalı ədalət kampaniyası dəfələrlə keçirib. Rusiyan xoşuna gələr mi sizcə? Və dəfələrlə Rusiya Azərbaycanda terror aktları törədib. Xüsusilə 20 yanvar metrosunda terror aktı törədib. Azərbaycan Dövlət Neft Akademiyası terror aktı törədib. Binəqədidə Eurohonda, Diglas'da, X-Lady'də, digər ticaret mərkəzlərində yanğınlar törədib. Və bir çox narazı təbəqə də əslində Rusiya meyilli icra başçılarını, Rusiya meyilli nazirlərdən narazılıq edib. Və bir çoxları da Dövlət Təhsil Xidməti tərəfindən həbs olunublar. Yəni, bu iddialar nə qədər doğru, nə qədər ədalətli ola bilər? Və Rusiya çox güclüdür. Amerikadan da güclüdür. Çünki Rusiya, təbii ki, imperiyası, Amerika Birləşmiş Ştatları 1776-cı ildə qurulub, Rusiya isə 14-cü, 15-ci əsrdən sonra Slavyanlar adı altında, yəni Qızıl Orda imperiyasının dağılmasından sonra formalaşıb. Yəni Rusiya imperiyası Amerika Birləşmiş Ştatlarından daha uzun müddətli imperiya olub. Yəni bilirsiniz ki, 1-ci Pyotr'un vəsiyyətləri olub və bugün o vəsiyyəti Putin yerinə yetirmək istəyir. Və bugün Putin həm Çar Rusiyasını, həm Sovet imperiyasını bərpa etmək istəyir. Və buna qarşı Türkiyə heç bir münasibət göstərmir. Türkiyə bugün Rusiya ilə bütün siyasi, iqtisadi, hərbi əlaqələr qurur, Rusiyadan hərbi silahlar alır. Biz bunun hesabını sizdən tələb edirik. Niyə görə siz onlardan silah alırsınız? Axı siz NATO-nun üzvüsünüz. Niyə NATO-nun prinsiplərini pozursunuz? Və biz heç bir hərbi paktın üzvü olmadığımız üçün bizim belə bir məsuliyyətimiz yoxdur. İstədiyimiz ölkədən silah ala bilərik. Çünki biz qoşulmayanlar hərəkatını üzvüyük. Adı üstündə qoşulmayanlar hərəkatı. Və biz sizdən daha müstəqilik, nəinki siz. Siz bugün 50-ci ildən etibarən qərb blokunun, qərb koalisiyasının üzvüsünüz və heç bir halda qərb ölkələrində baş verən hadisələrə adekvat cavab verə bilmirsiniz. Amma biz adekvat cavab veririk və Fransanın, Almaniyanın, Rusiya meyilli siyasətini tənqid edirik və hətta görürsünüz mü, Rusiya səfirliyinin qarşısında etiraz aksiyası keçirdi. Müsavat Partiyası parlamentdə, parlamentimizin qanunverici hakimiyyətinin qurulmasında iştirak edən partiyaya etiraz aksiyası keçirdi. Sizin ölkənizdə Türkiyənin Aralıq dənizində 20 adanın işğal olunması ilə bağlı
Ve Cənub Şərq torpağında, xüsusilə Kars, Ərdahan, Ərzurum, digər bölgələrin Rusiya imperiyası tərəfindən işğal olunması ilə bağlı və xüsusilə Şimali İraq bölgəsinə yaxın olan Güneydoğu bölgəsində işğal altında olan Böyük Kürdistan dövləti qurulması olan Hatay, Diyarbakır və digər bölgələrdə erməni, daha doğrusu Kürd terrorunu həyata keçirilməsindən bağlı Fransanın, Almanyanın, İsrailin, Amerikanın, Rusiyanın bilirsiniz ki, dəstəyini alaraq PKK yaranıb. PKK-nı yaradan da bilirsiniz ki, Abdullah Öcalan olub və 83-cü ildə Turqut Özal təbii ki, prezident seçiləndən sonra, 89-cu ildə prezident seçiləndən sonra 93-cü ildə artıq aktiv hale gəlmişdir. Və həmin dövrdə Süleyman Demirel prezident olduğu dövrdə Tansu Çillerlə Necmettin Erbakan arasında koalisiya olduğu dövrdə Kardak əməliyyatı olub. Və bu Kardak əməliyyatı nəticəsində Türkiyə faktiki olaraq Kipir müharibəsində böyük qələbələr qazanıb və Kipir hərəkatı, Kipir sülh hərəkatı 74-cü ildə Bülent Ecevit tərəfindən həyata keçirilib. Və özünüz sol yönümlü qüvvələrdən çəkinirsinizsə, niyə sizin ölkənizdə sol yönümlü qüvvələr daha aktivdir? Və bu gün Milliyyətçi Hərəkət Partiyası sol yönümlü millətçidir. Cumhuriyyət Halk Partiyası sol yönümlü cumhuriyyətçidir. Və mənə elə gəlir ki, solçuluqdan qorxmaq lazım deyil və bizi solçuluqda ittiham eləmək olmaz. Yeni Azərbaycan Partiyası məhz sağ mühafizəkar partiyadır və Yeni Azərbaycan Partiyasının ideoloji əsası etatizmdir və respublikaçılıqdır. Və deyə bilərsiniz ki, niyə orada partiyada kommunistlər var? Və orada təkcə kommunistlər yoxdur. Həm də liberallar var, həm millətçilər var. Son zamanlar millətçilər də həmin partiyaya qoşulur. Dindarlar var. Yəni respublikaçılığın dayaqlarını təmin eləyən tək hakim partiyadır. Və Azərbaycanda respublikaçılıq və deyirlər demokratiya yoxdur. Respublikaçılıq önəmlidir. Nəinki demokratiya. Demokratiyanın olmamasının səbəbi müxalifət partiyalarının Rusiyaya xidmət eləməsidir. Və illərdir onlar siyasi məhbus problemini qabardırlar və siyasi məhbus problemi yaradırlar. Çünki Rusiya Azərbaycanda siyasi məhbusların olmasına maraqlıdır. Və bu başqa bir mövzudur. Amma bu o demək deyil ki, hakim partiya hər hansı bir Rusiyaya bağlıdır. Və bu mən iddialara atılmıram. Çünki Çin Xalq Respublikasında fəaliyyət göstərən Kommunist Partiyası. Kommunizm Fransada yayılır və Fransada yaranan bir cərəyandır və Karl Marx və Engels tərəfindən ortaya atılan nəzəriyyədir və Darwinin təkamül nəzəriyyəsi. Yəni bunu Rusiyaya bağlamaq nə qədər doğru, nə qədər ədalətlidir onu bilmirəm. Amma hesab edirəm ki, bu iddialar əsassızdır. Yeni Azərbaycan Partiyası Qafqazın ən güclü partiyalarındandır və hətta Rusiyadakı Velika Rusiya partiyası, yəni hakim partiya olan Putin'in rəhbərlik etdiyi, hətta Yeltsin'in vaxtilə rəhbərlik etdiyi partiyadan belə güclüdür. Çünki Rusiyada siyasi azadlıq yoxdur. Totalitar bir rejimdir, avtoritar bir rejimdir. Yəni Rusiyanın demokratik dəyərləri sıradan çıxarılıb və Rusiyada demokratiya yoxdur. Demokratiya olsaydı Rusiyada yaşayan xalqlara, etnik azlıqlara hüquqlar tanıyardı. Azərbaycanda bu hüquqlar tanınır. Ləzgilərə, tatarlara, öz ana dillərində. Bilirsiniz ki, Prezident Elifəz Elçi bəyin bununla bağlı sərəncamı olub. Ona görə də bizə bu ağıl dərsi vermək, Rusiyaya bağlamaq ədalətsiz olar. Necə Rusiyaya bağlayıq ki, Azərbaycan ərazisində Rus ordusu yoxdur və 91-ci ildən 93-cü ilə qədər işğal altında olan Xankəndi, Xocalı, Laçın dəhlizi Ağdərə şəhərində yerləşdirilib və Şuşa şəhərində bilirsiniz ki, işğaldan azad edilən torpaqlarda İskəndər M raketi tapılıb və bu tapılması göstərir ki, həmin ərazidə hərbi kazarma var və Şuşa şəhərindən, daha doğrusu Laçın dəhlizindən həmin əraziyə vurulub. Bunun başqa bir iddiası odur ki, hesab edirəm ki,
Terter'de, Berde'de baş veren terör aktları da arkasında Rusya var. Rusya 20 yanvar faciasını törədib, Xocalı faciasını törədib. Rusya necə bizim müttəfiqimiz, necə dostumuz ola bilər? Bu iddialar nə qədər məntiqə uyğundur? Və bizim heç bir halda Rusya ilə dostluğumuz yoxdur. Dostluğumuz olsaydı bizim bugünə qədər ərazi bütövlüyümüzə müdaxilə eləməzdi. 10 noyabr müqaviləsi Bişkek protokolu imzalamazdı. Çünki bu protokolun əsli belə rus dilindədir. Azərbaycan dilində deyil. Necə biz bu imzalanmış tərəf sayıla bilərik? Və